o böyük hərflə yazılan məhəbbət ünvanındayım. Nə var Allahdan yuxarı? Nə var qəbirdən aşağı? Çəkdiyim atdan yuxarı, bildiyim sirdən aşağı. Niyə günün gündüzündə quşlar azır göy üzündə? Göz yaşları quş gözündən tökülür dəndən aşağı. Demə biz ki quş deyilik, Allaha tanış deyilik. Ruhum, dur yığış gedirik. Sən yuxarı, mən aşağı. Sən yuxarı, mən aşağı. Düşməsin bir də qərənfil qırğını, öldürməsin. Bəlkə öz üslubu var sevgi məhəbbətdə bunun. Qoy dəyişsin bu bazarın nırxını, öldürməsin. Razıyam, qurban olan bir can nədir ki verməyək? Birinə qaş göz atıb, day qırxını öldürməsin. Öldürməsin. Gör kimə qorxu gəlir, aşiq tapıb güc gəlməyə. Görmüşük, çox görmüşük hər qorxunu. Öldürməsin. Əjdərol, sən yaşayırsan deyə ölmək diləmir. Qoy fələk yüz yol çevirsin çarxını. Öldürməsin. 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 Zibaya səni necə həm tay tutum hər büt zibaya səni vermərəm tanrı bilir cümlə bu dünyaya səni
Qorxuram ki, nəzər əhli deyə naqisdir bu söz. Oxşadam hüsnüdə hərçəndi, tamam ayə səni. Arizin gün əvəzi, aləmi nurani edər. Gər mələylər çəkələr, ərşi müəllayə səni. İstəməz avbi bəqa, Xızrı Məsihə xurşud. Göstərə hər kim əgər Xızrı Məsihayə səni. Şahı gül qoymasala sayə sənə gül içlə. Bu nəzakətlə gülüm incidər ol sayə səni. Nə idir arzeyühür, nə gülşəni behiş. Versələr ey gözəlim, seyyid şeydayə səni. Təşəkkür edirik, çox sağ olun. Poeziya nümunələrdir, oxunan ifalardır, hamısı onu göstərir ki, əstamşaşılarımız. Yenə biz az öncə də həm söhbətimiz əməkdar artist Ağalar Bayramov da misal gətirdi bu dəyərli filosofdan, Mövlanədən. Ömrün hasili hansı ki, üç sözdən ibarətdir, çiğidim, piştim, yandım. O deməkdir ki, çırağın başı kəsilməsə heç bir vədə şöylə saçmaz, yəni işıq verməz. Yəni, istənilən əziyyətinizin, qayğısının, istənilən əziyyətinizin, qayğınızın yaradan mükafatını versin diləyələ, bir daha salamlayırsın hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun. Hal-hazırda həm söhbətimiz əməkdar artist, İncəsənət Universitetinin dosenti Ağalar Bayramov, Uğur İnstrumental Ansambl Ansamblının bədii rəhbəri Ələkbər Ələkbərov və əməkdar artist Səbuh İbayev. Bizimlədir bugün könül dünyamızı, onların könül dünyasının üzərində bərqərar eləmişik. Ağalar müəllim, həmkarlar fərqli fikirlədilər. Dəyərli xalq artistimiz Rasim Balayev deyir ki, Ağalar Bayramov yaxşı aktyor ola bilərdi, sizdə o güc var idi. Amma niyə təpər fərqli oldu? Yəni, səhnədə? Yox, bilirsiniz. Bir-birinə maraqlı, fərqli obrazlarda yarada bilərdiniz. Təbii, açıq etiraf edeyim ki, mən bir filmə çəkildiyim, o dövlət televiziyasından təkrarən çox göstərilibdir. Cəlil Məmmədquluzadın Kişmiş oyunu povestinin hekayəsinin əsasında, motivləri əsasında çəkilmiş oyun filmində. Orada baş rolunu ifaçısı oldum. O vaxt ki, teleşirkətin sədri Nizam Məlim Xuduyev heyran qalmışdı ki, bu rejissorlar niyə görmür onu belə?
Ağalar Bayramı bu. Və bir arada da Ramiz Həsənoğlu məni bir televiziya tamaşasına çağırmaq istədi. Daha doğrusu mənim telefonumu götürdü. Ancaq mənim, davamlı olmadı. Hə, mənim xarakterim belədir da. Məsələn, ola bilsin ki, üzr istəyirəm. Bəlkə bu söz kiminsə xoşuna gəlməz Səyyarə xanım. Məndə o xasiyyət yoxdur ki, durum zəng eləyim deyim. Siz məni çağırmışdınız, nə oldu? O söhbətin dalıya zəng etmirəm. Amma sadəcə olaraq bu müstəqil sənət dediyinə, bədii qiraya sənəti və azad sənət dediyinə mən bu sənətin yolçusu oldum. Və bir də öz səsimə belə deyim, özüm heyran oldum bu başqa məsələ. Amma bir də gördüm ki, məsələn, Əmir Hüseyin Məcidov vardı, Allah rəhmət eləsin, Ozan Verilişin rejissoruydu, dünyasını dəyişibdi. Bir gün universitetin 1983-cü ildə yeməkxanasında çay içəndə adi danışıqda söhbət edirik. Birdən mənə qayıtdı ki, sənin nə gözəl səsin var, sabah gəl televiziya, rəvayət oxuyacaqsan, ondan sonra lətifələr danışacaqsan, belə. Ondan o televiziya belə o bədii qiraya sənətinə yön aldım. Amma günü bugün, belə deyək, çağırsalar... Yəni o təklifi alsanız yox deməsiniz. Təklif yox demərəm, əlbəttə. Bu yaxında mən İlyas Əfəndiyevin 100 illiyi ilə bağlı, cənab prezidentin bilirsiniz, sərəncamı vardı, İlyas Əfəndiyevin 100 illiyi ilə bağlı, bizim universitetdə İlyas Əfəndiyevin Atayevlər ailəsi tamaşasında baş rollardan birini Yıldırım Atayev obrazını oynadım. Onu tamaşaçılar gördü necə oynadım. Yəni, mən özüm belə deyirəm, getmədim. Çağırdılar, getmədim. Niyə getmirəm, gedərəm. Ha, bu söhbət, də, belə deyək də, o tamaşanı yaradırsınız müxtəlif, belə deyək də, poeziyadan çıxış eləyərək. Səbubi bəy, az öncə dedim, Opera Balet Teatrının salisidir. Artıq Səbubi bəy, neçə ildir bizim Məcnunla oynayırsınız? Viraj bəyənin dəyərləri. Artıq 13 ildir. 14-cü ildir. 13 ildir. Bax, oxuyursunuz, xanəndəsiniz, amma səhnədə bir başqa Səbubi bəyirsiniz. Ümumiyyətlə, səhnə ilə, bax, bizim indiki səhnənin, yəni o teatr səhnəsindən gedir. Özünüzü fərqli ampullarda görürsünüz, amma o bir balaca keçirdiyiniz hissləri bizə izah eləyin. Yəni, o hisslə bu hiss arasındakı fərq... Başa düşdüm. Səhra xanım, orada elə bir bambaşqa hissdir. Bəli. Orada o... Biz... Yəni, o artıq xanəndəli ilə yanaşı, həm də sırf aktyor sənəti orada maaşı olur. Orada səhnən, hələ səhnə qalxmamışdan, o dahi Üzeyir bəyin musiqisi bizi elə bir hala salır ki, Təcə, mən səbuhu deyiləm, həmən ki, məcnunam ki, məcnun. O səbuhilikdən çıxıram. Tam özümü o məcnunun rolunda görürəm. Amma bizim çox xanəndələrimiz olub, indi də var. Amma hər bir xanəndə məcnunu oynaya bilərmi? Tutaq ki, səs imkanları genişdir. Amma istedad da olmalıdır onunla yanaşı. Yəni o hissi hərəkət vasitəsilə, duyğu vasitəsilə çatdırmaq. O bir ağır yükdür, onun hər adam səsi nə qədər olur olsun, onu çiyində daşımaq çətindir.